Mən Kürdəmir rayon Şahbəli kənd sakini Hasiloğlu Əlqaraş Balaqaraşoğluyum. Mənim oğlum Ceyhun Kürdəmir rayonunda yaşayır. Bura da gəlib gedirdi. Mənim yanıma da gəlib ki, ailəm də təsdiq edə bilər, qonşular da təsdiq edə bilər. Amma gərginən ki, onu ora aparan Axsuna Kürdəmir arasında yerləşən Bakı Muradlıya baxır, amma Axsundan Qaraqoyun arasında olan göldə, suyunu balıq gölündə ona deyib ki, bəs gəl gedək məni ilə, orada yaxşı iş var, belə filan. Amma ondan da 2 gün qabaq, mənə zəng eləmişdi, ata gəlləm yanıva. Dedim, dur gəl, onda da mən maliyyə alırdım. Burada mənim başı da qonşu var, lazım olarsa təsdiq edə bilər. Dedim, dur gəl, hə, yaxşı gəlləm, 1 gün keçdi, 2 gün keçdi, bu adam gəlmədi. Nəsə, mənə iş düşdü Ceyranbatanda, başı masajırda, santin işi. Getdim ora. 2 gün idi işləyirdim. Gəldim bura gələndə sentralını, binə gəl sentralını, anası zəng elədi ki, bəs durma gəl, Ceyhun batıb ölüb. Suda batıb ölüb, zatda, demə Ərəmətvə kanalında. Bura bilmir hələ hara gedib nədir. Mən də götürdüm balaca qardaşıma, zəng elədim ki, bəs belə-belə. Bu da maşını minər gedər başı Ərəmətvə tərəfə. Hoşuma da bura deyərlər, yox, bəs düz bir nəfər batıb, amma Qaraqoyun tərəfdədir. Belə-belə, onlar, şimdi mən də buradan gəldim, mindim maşını, getdim. Maşını, yol maşınına. Getdim, hoşum. Nə söylədər, biz ora gedəndən sonrasında, birazdan sonrasında getdim, gün camaat da yığılıb, da qoyma qarabə yığılıb. Nəsə, meyid gəldi, meyid gəldi, hoşum da, qırğın da var. Mən də ora aparan, mən də ora, bu sözü qoydum, o sözü getdim. Mən də ora aparan, hə, Yəni Ruslan sizin adında, oğlunuzun hə, mənim oğlumu karşıda. ora aparan, bəli, Ruslan adında adam, deyib ki, mən də, deyib ki, bu da bura gətirilən sonrasında, deyib, mən dəstə heç kəsi yoxdur. Ata atıb gedib uşaqlıqdan, amma ana da xəstə, bəs belə-belə. Deyib, orada yaxşı pul var, nə, belə filan. Bunu alladıb gətirib ora. Gətirib 2 gündən sonra da ki, bu adamı suyunu balıq gölü olub. Bax, elə bilən ki, xanım, bax, bu balıq basama göldü. Burada, bax, burada. Çardaqdır. Buraya ilə amma dambalardır. Bax, belə-belə dambalar. Hansı bir 250-300 metr yüzyıldır. Burada gəlib suyunu göl. Bax, burada. Haşım buranı görsən. Bax, burada suyunu göldə belə bax, dərin bir yer var. Orada batıb ölüb. Çimməkdir burada çimsin. Su içməkdir burada içsin. Deyir ki, bəs nətədir, orada da lotk olub. Filan bəhmən aşıb ölüb. Orada nə lotka var idi, nə bir şey içində lotka da yox idi. Ondan sonrasına gəldi də, deyir ki, anası ilə başladı prokuraturaya, açdı. Amma mən orada səhvlədim ki, anasının adına yazdırdım. Hani demək bu ərzəni. Anasının adına yazdırmaqda mən çox səhv elədim. Deyim, zərər yoxdur, ana adına da olmasa məndən daha da ola bilər. Və belə. Nə Baxdı. baş verdi? Getdi prokuratura. Bəli, getdi də prokuraturaya. Sonra mən dedim ki, bəs ki, məqsədə 7-dən sonra mən zəng edib gələcəm ha. Dedi, hə, yaxşı. Sonra mən getdim, dedim, bəs, yox, nəsə zəng edəm ki, hə, nə oldu, tədəsmətlər çağıracaqlar. Sonra getdim. Getdim, buradan ilə prova, nəsə, Axsu getdim. Başıranı da getmədim. Ki, başı prokuror, nəsə, mavini, heç mənim adını da demədi. Dedi ki, nətər deyə, təqdimat almağa gəlmişsən. Dedim ki, mənim oğlum ölüb, nə təqdimat? Sən başın xarabdır, nədir? Nə təqdimat almaq? Dedi, hələ istintak gedir, filandır, bəhməndir, narahat olma. Səhzən oradan getdim başı rayona. Getdim rayona, dedilər ki, narahat olma, hər şey yaxşıdır, belə filan. Yenə biraz keçdi aradan, yenə durdum getdim. Dayana bilmədim, yenə də durdum getdim. Getdim, yenə qış ayıydı. Getdim, dedilər ki, Hüceyda gəldi, Hüceyda iş bağlandı, belə filan, qurtardı. Promo getdim rayona. Getdim rayona, mənə dedilər ki, həm gəlinləri dedi, mənim yoldaşımın gəlinləri, keçmiş yoldaşımın üzrəsəyim gəlinləri. Dedi ki, bəs məni qoydu çöldə, girdi içəri, nə danışdı, nə danışmadı, bir iş bağlandı. Sonra gəldim burada, prokuraturaya. Prokuraturiyasına gəldim. Şikayət verirlər, deyirlər, hə, narahat olun, bunlar işdən çıxardı, nə qarib, neyini, bak, kimə işdən çıxardı, nə cinayət, bu cinayət açılmalıdır. Adi bir toğ öləndə, nəmdə olanda, biri, məsələn, maşın bir anda cinayət açılır. Bu boyda ölüm ölür. Nətər olur ki, əsgərliyə apara bilirsən, əsgərliyə
Məsələn, bir balaca onun nətədənləri olmuşdu. Deyək ki, də bir nətədim, saldat başıları ilə ona dizbat vermişdilər. Nətədə o, sən bunu qanunlaşdırırsan, amma bu boyda insan ölür. Sən onu, bir adamı sən tutub demirsən ki, balay, dur, gəl, görün, bu istintaq geçsin. Nə istintaq oldu, heç bir şey. Bağladılar, getdi xanım. 2016-cı ildə baxdım. Bəli, 2016-cı ilin iyunun, yox, iyun, iyulun, deməli, 13-cü ya 12-ci var belə. 2016-cı ildə baxdım. Prokurorluqdan başqa hansı aidiyyəti qurumlarına müraciət edirəm? Sonra bax, İsveç kanalına getdim, anonsum getdim, dərlənmədi. Gəlmədilərmiş oldu. Xeyr, xeyr, deyirlər, sənə çağıracaq, belə filan. Sonra getdim Daxili İşlər Nazirliyinə, vəli bilən, də neçə yətləşdə qalmayıb. Getdim, dedim ki, bəs növbəti mitingə çıxacaq, mən nə qayd edirəm, xaşım, mən bu uşağım, belə filan. Sonra deyirlər, lazımdır, filan, bəhmə, bura qaldı, bəhmə, belə. Bizlər, yəni, aksiyaya çıxmayasınız, amma qaqacaqlan deyirlər. Hə, deyirəm ki, mən, sonra mətusuna da parsınlar ki, deyim ki, mən bundan ötürü aksiyaya çıxmışam. Mən bu səbəbə görə aksiyaya çıxmışam ki, mən uşağımın qanı batıb. Mənim Reskovaşı prokuraturiyası 2016-cı ildə mən uşağımın qanı batırıb. Bəlkə mənə bir səsmə səs verən bir orqan oldu. Bax, o lüqdə nəzərdən. Xanım, bax, söhbət bax, belə olur. Nəsən baş verdi sonradan, nə dedilər sizə? Sonra da dünən də getmişdim, birinci gündür, bugün ikinci gündür, dünən getmişdim. Dedilər ki, ərzə yaz, gəl, gələn, belə. Demək ki, mən bura ki, 5-ci dəfədə gəlib gedirəm. Mənim Hasan baxılacaq bu ərzə deyirsiniz, həm də ərzə də yazmışdım. Bax, Fuad Ələsgər var, Mehriban, İlham, ondan sonrasına, Zara, Başı Rizqa, Başı Prokuraturiyasına yazmışdım. Bir dənə var belə dərək. Cavab gəldi ki, iş bağlanır. Mən də atdım, burada da peç yanırdı. Atdım peçi, dedim ki, əgər mənə cavabıma belə cavab verilirsə, mənə sorğuma belə cavab verilirsə, deməli, burada şey, haqq ədalət deyilən şey, nə bilim, indi bilmirəm, bundan sonra açılacaq, açılmayacaq, yenə də mən müraciətləyəcəm, əzə yazıb, yenə də müraciətləyəcəm. Səbəbi nə də görürsünüz? Səbəbi xanım, səbəbi xanım o uşağı, mənə orada fermiyə baxan, o gölün yanında ferma var, heç bu yaddan çıxartmışam, üzrə heç belə. O fermanın gölün yanında da ferma var. Mənim bacım oğlu da, qardaşım da yanım deyil, o gölə baxmağa gələndə. O çobandı, nə bilməm, o çobandı, fermiyə zərləyəndi. O da dərlədi ki, təsdiq elədi ki, və burada deyirlər, onun da heç kəs yoxdur. Nətlədir, bu atası atıb gedib belə filan. Deyək ki, də hətta qismət, qismət adında o gölün sahibi, deyəsən də yatıb, deyəsən çıxmışdı, deyəsən o zəhərmə mələqdə. O da deyir ki, amma mən bilmirdim bunu bu qədər qovmaq rədə. Və deyirlərdim, bunun da heç kəsə də yoxdur. Oğlunuzdan gedirsən. Bəli, bəli, oğlunuzdan gedir. Və deyirlərdim, bunun da heç kəsə yoxdur, bu qədər cəmaq da nədir? Bəs bu qədər əhali də nədir? Xanım, heç kəs də yerdən çıxmıyır. Hamı da ayrılır bilər. Məsələn, mən uşağımı atmamışam. Kürdəmdə kombinatə işləmişəm, aparmışam yanma. Kəbimə aparmışam. Bura neçə dəfə gəlib gedim mənim yanma. Qızım gəlib gedim mənim yanma. Toylarını bir ildir mən qızımı da köçürtdüm. Allah sizinlə bilir, hamısını da xoşbaxt. Mən alanı atmaq olmur. Amma mən durum bu günlərim, gedim mən o tapa bilərəm. Amma mən əsəlmə sahib ola bilməyəcəm. Mən onu nə deyim, bu başı xəsarət də yetə bilərəm, amma mən isə bu qanuni şəkildə olsun. Yəqin ki, bu, çünki rüşvətsiz mümkündür bu qanı batırmaq, xanım. Rüşvətsiz qeyri-mümkündür qanı batırmaq. Bu boyda insan ölüb. Mən bana dedim, sözümün əvvəlində dedim ki, sən bunu orada yapara bilirsən. Balaca bir cüzi datda. Nətə söhbət verilmişdir, Salizatdə yatdı, deyək ki, Xələcdə yatdı. Anası ilə getmişdim yanına da. Anasını götürdüm Kürdəmirdən, getdim yanına, bax, bu yoldaşım da bax, təsdiq edə bilər. Getdim yanına, dəydim, qayıtdım, gəldim. Gəncəyə başı prokuraturaya getmişəm mən, onun nətə o işindən ördü. Mən harada atmışam uşağımı? Bu nə deməkdir? O deməli, cibi əli deyək ki, sallaya-sallaya gələcək, mənki yerinə alır. Deyək ki, bu şey öldü, getdi də. Öz qızımı gətirdirdim bura. Dedim, heç olsa sən onu da görgənin ağa ayırarsan, neyini yərsən, ondan bir söz al. Dedi, onsa deyir,
ata deyir, ölüb gedib də. Mən biləm ki, mənim ailəmi bizdən sonra ora gəliblər. Deyək ki, də hüzur da dağılıb, işləsən. Baxıblar, görür ki, cəmaat dağıldı, gəliblər. Onlara nə hədə qorxu gəliblərsə, mənə qızın anası deyir ki, sən el eləmək ki, bu uşağımızda biz var, itirək. Yəni, o biri ailəmizi də hədəliyiblər. Bəli. Mən, yox, həqiqətən də deyib ki, mənə dedi, mənə öz ailəm, o keçmiş ailəm dedi ki, elə eləmədə bir dən qızımız var, orada var, itirək. Deməli, gəliblər ki, bu söhbət eləyir. Və xanım, tələbim var, odur ki, Azərbaycan Vahşi Dədəşqa qanununa uyğun, mənim bu işim təzdən qayısın və istintaqa və o adamlar dindirilsin, şahidlər dindirilsin və həmən o ekspert ki, var idi, güya ki, boğulub ölüb, xeyr, o adam boğulub ölə bilər, çünki o adam su görməmişdi, adı bir at görməmişdi. Daşı at nətə dayanırsa, o da elə. O adam su görməmişdi. O mənə bir dəfə gəldi, dedim ki, bəs bir dənizə, dedi, atı dəniz. Onun bir dənə yanımda dörək, o vaxt mən onu unutdum, başım cəzad idi. Dedi ki, biz ona deyirik ki, gidə bir çimiyə, o getmir. Həm də anasına da deyib ki, mən oradan yaxşı da pulla gələcəm. İşlədiyim. Bəli, mən oradan yaxşı pulla gələcəm. O məndən pul istəmişdi, qonşanda da toy var. Dedim də, dedə, tələs mənə, bəs əndə var, işim var. Qoy, bunu görürüm, Allah bizi sərə pul da yollayacaq. Elə nətə deyərlər, qala-qalıya, elə nətə deyim ki, anası ilə ləzatdır da, qonşudur da. Həm də əmsi qızıdır, anasından, onun anası əmsi qızıdır. Dedi, bəs bir deyim, hə, yaxşıdır, göndərəcəm. Gəldim, ucaydı, belə.